17 mart tarixində Rusiyada seçkidir. Və bütün Qərb, Avropa Putin niyə qəmax istəyir? Və Putin də bildiyiniz kimi 2 ildir Ukrayna ilə savaş aparır. Tək Ukrayna ilə deyil, Qərblə, bütün Avropayla, Qərblə müharibə aparır. Qərb, Amerika, Avropa Ukraynada fiziki olaraq deyil, insanlar gəlib, əskərlər orada vuruşmur, amma pul yardımı, silah yardımı, nə varsa edirlər. Yardım edirlər. Və həmçinin də Putini yıxmaq istəyirlər. Bütün nə maliyə varsa pul ayırıblar Rusiyadakı müxalifətə. Və təbii ki ə, Avropanın abışında xarici cəshviyyəti Rusiyanın daxilində işləyir. Dünyada ən çox yəqin ki, casuslar Avropa, Amerikanın casusları Rusiyadadır. Putini yıxmaq üçün əsasən. Vo ola bilər ki, müxtəlif ə, Rusiyanın tərkibindəki vilayətlərdə, respublikalarda, bildiyiniz kimi, Rusiya Federasiyasıdır. Bəzi qarışıqlıqlar bəlkə ola bilər. Əgər e, Rus əleyhinə casus şəbəkəsi yaxşı işləyibsə, illərlən və işləyirsə, Rusiyada nəsə bir şey qarşılıq sala bilərlər, salmalydılar. Salmayacaqlarsa, deməli bunlar nə işləyirlər indi nə kimi? Və hara onların işi casus şəbəkəsi nə iş görübdür Rusiyada? Əbi Rusiyanın da ABŞ-da başqa ölkələrdə casus şəbəkələri var. Ən çoxu da Azərbaycandadır. Ən çoxu Azərbaycandadır. Bu mövzu deyil. Yəni Putin üçün Qərbi, Avropanı, Amerikanı şantaj kimi Ermənistan-Azərbaycan müharibəsindən şantaj kimi istifadə eləyir, eləyəcək, eləyə bilər, bu ehtimal var. Həm Ermənistanda Hakimiyyətdə olan Paşinyan hakimiyyətini yığmaq üçün bu əvvəlki planıdır. İllərlə bunu bacarmır, çünki Paşinyan Rusiya meylli deyil, Avropa meyllidir. Amerika meyllidir, öz yolunu artıq tutub. Və Yeronsda Rusiya mənim yanımda deyil. Bu müharibədə mənim yanımda olmadı. Mən niyə Rusiyanın yanında olum və ya hətta Rusiyaya bu vəziyyəti davam etdirim? Qərb tərəfdədir. Qərbin yanındadır. Qərb tərəfində onun Paşinyanın arxasında. Və Avropanı şantaj eləyir, Amerikanı şantaj eləyir ki, mən Ermənistan-Azərbaycan sərhəddində müharibə başlata bilərəm, baş qatacam. Və mənim seçkimə qarışmayın. Mənə problem yaratmayın. Müharibədir, müharibəni eləyirik. Amma mənə problem yaratmayın, Rusiyanın daxilində ixtişaşlar vəsaitlər yaratmayın, ikinci bir müharibəni orada başladaram mən. Və təəssüf edirəm ki, bunu Azərbaycan prezidentinin əli ilə Azərbaycan hökumətinin əli ilə edir. Biz burada müharibə başlasa sərhədddə Ermənistanla. Biz burada xalq olaraq, insan olaraq, ölkə olaraq heç bir şey qazanmayacağıq, itirəcəyik. Torpaqlarımız işğaldan azad olundu, sevindik. Bizə bu bəxtdir. Bizə başqa müharibələr başlatıb həm dünyanı özümüzə düşmən etmək, həmçinin yenə balalarımızı qırdırmaq bizə lazım deyil. Kasıp-kusub balalar olur. Sənin, mənim, qohum-aqrama maliyə özvlərim olur. Bizə bu lazımdırmı? Yox. Mən dediyim kimi bu heç İlham Əliyevin özünə də lazım deyil, amma boyunduruq olubdu, məcburiyyət qarşısındadır. Əslində, yəni hünərli prezident belə etməli deyil. O hünərli deyil, cəsarətsizdir. O cəsarətsizdir. Nəyə görə deyirəm? Yəni bəki də cəsarətli ola bilər, amma var dövlətini, hakimiyyətini qorumağı daha çox istəyir o. Biz müharibəyə yox deyirik. Bu müharibə bizə lazım deyil. Əgər müharibə başladıb, Putin müharibə başladarsa, dünyaya deyəcək ki, müharibəni əlbəttə siz bilirsiniz ki, mən durdura bilərəm. Necə dəfələrlə Ermənistanla Azərbaycan arasında döyüşlər və sairə oldu zaman deyirdi ki, Zəng gəldi Putindən, Rusiyadan və biz dayandırdıq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.